Salam əzizlərim, baş tutmuş olduğum Şadə Şərbətin Dadan Şəhidlər layihəsinin bu buraxılışında haqqında Wikipedia səhifəsi açdığım Şuşanın azad olması uğruna gedən döyüşlərdə qəhrəmancasına şəhidlik səviyyəsinə yüksələn şəhid könüllü əsgər Vüqar Çələbli haqqında danışacağam. Vüqar Çələbli 30 aprel 1993-cü ildə Ağdaş rayonunun Nehrəxəlil kəndində dünyaya göz açmışdır. 1999-2008-ci ildə Ləçi qəsəbə tam orta məktəbində təhsil almışdır. Vüqar Çələbli 2011-ci ildən Azərbaycan Silahlı Qüvvələrinin hərbi müddətli hərbi, hərbi xidmət qulluqçusu idi. Azərbaycan ordusunun əsgəri olan Vüqar Çələbli 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində könüllü əsgər olaraq iştirak etmişdir. Qubadlının və Şuşanın azad olunması uğruna gedən döyüşlərdə vuruşmuşdur, şücaətlə fərqlənmişdir. Vüqar Çələbli 5 noyabr 2020-ci ildə Şuşa istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlmişdir. Uzun müddət nəşi tapıla bilməyib və tapıldıqdan sonra 14 dekabr 2020-ci ildə Ağdaş rayonunun Nehrəxəlil kəndində torpağa tapşırılmışdır. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissəyə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Vüqar Çələbli ölümündən sonra Vətən uğrunda medali ilə təltif olunmuşdur. Döyüş tapşırıqlarını uğurlu yerinə yetirdiyi, sona qədər döyüşdüyü və tapşırıqların yerinə yetirməsində fərqləndiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 18 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Vüqar Çələbli ölümündən sonra döyüşdə fərqlənməyə görə medalə təltif olunmuşdur. Azərbaycan Füzuli rayonunun işğalının azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 25 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Vüqar Çələbli ölümündən sonra Füzulinin azad olmasına görə medalı ilə təltif olunmuşdur. Allah rəhmət eləsin.